Heç düşünürsən mənim nə üçün yaradılmışam? Bu həyatda var olma səbəbim nədir? Sən Allah'a ibadət etmək üçün yaradılmışsan. Uca Allah buyurur: "Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım." Allahın əmrinə tabe olmayana qədər, onun əmirlərini yerinə yetirib, qadağalarından çəkinmədiksə, layiqli qulluğa nail olmaq olmaz. Rəbbinə üsyan edən şəxs qulluq məqamına layiq deyil. Sən uca Allah'a heç bir şey şərik qoşmadan, onu sevib, onu əzəbətləşdirmədikcə onun həqiqi qulu ola bilməzsən. Uca Allah buyurur: "İnsanlardan elələri də vardır ki, Allahdan qeyrlərini ona taytdur. Onları da Allahı sevdikləri kimi sevirlər. İman gətirənlərin isə Allaha olan sevgisi daha güclüdür. Allaha olan sevginlə ona ümid edir və ondan qorxursan. Qorxu və ümid Bir quşun iki qanadı kimidir. Əgər onlar düz olarsa, quş da düz qalar. Onlardan biri naqis olarsa, çatışmazlıq yaranar. Sən təkcə məscidin daxilində yerinə yetirilən bir ayin kimi deyil. İbadəti həyat tərzinə çevirməyincə Allahın layiqilə qulu olmayacaqsan. Oca Allah buyurur. "De, şübhəsiz ki, mənim namazım da, qurbanım da, həyatım da, ölümüm də alemlərin Rəbbi Allah'a məxsusdur. İbadət iqtisadi əməliyyatları, ictimai əlaqələri, təhsil proqramlarını və həyatın bütün sahələrini Allahın şəhadətinə uyğun olaraq etməkdir. Uca Allah buyurur: "Ey iman gətirənlər, İslamı bütövlüklə qəbul edin." Müslümanlara İslamın və onun qanunlarının bütün bağlarını götürmələri, bütün əmrlərinə əməl etmələri və bacardıqları qədər onun bütün qadağalarını tərk etmələri əmr edilmişdir və ihlas və təvəkkül kimi qəlb ibadətlərini, zikr və dua kimi dil ibadətlərini, namaz və oruc kimi əzaların ibadətlərini yerinə yetirməyincə Allahı layiqli qulluğa nail olmazsan, iman belə yaranar. İman qəlblə təsdiq etmək, dillə danışmaq, əza üzvləri ilə əməl etməkdir. Həyatın son anına qədər ibadət etməyə davam etməyincə Allahın həqiqi qulu olmayacaqsan. Hasan el-Basri rahimehullah belə buyurub: Ey insanlar, əməllərinizə davam edin. Allah mömininin əməlinin sonu üçün ölümdən başqa bir vaxt təyin etməmişdir. Sonra bu ayəni oxudu: Sənə ölüm gələnədək Rəbbinə ibadət et.